Azərbaycanda son illər baş verməyən bir hadisə reallaşdı. Deməli, Azərbaycan təhsilinin anasını ağladan Misir Mərdanov vəzifəsindən azad edildi. Onun əvəzinə gənc, xaricdə təhsil almış intellektual Mikhail Cabbarov təyin olundu. Azərbaycan xalqı bu dəyişiklikdən çox ümidlidir. İstəyirsənsə, şəhərdə bir sorğu keçirmişik. Gəl onları izləyək. Xalqın, vətəndaşların mövqeyini bu dəyişikliklə əlaqədar. Baxaq görək nə deyirlər. Açıq o qədər yaxşı danışmırlar haqqında. Amma biraz cavan olduğu üçün nəsə gözləmək olar. Amma bir o qədər də müsbət dəyişikliklər gözləmək. Ən azından cavan kadrdır. Yəqin ki, fərqli olar əvvəlki nisbətdə. Aha, nə dəyişikliklər gözləyirsiniz? Ən azından rüşvət olmasa əla olur. Rüşvət sizcə Misir Mərdanovla bağlı idi, yoxsa? Yox, ümumi respublika ilə bağlı, amma elə şeylər də var ki, onu həll edə bilərdi, eləmirdi. Yəni, az çox özü də boynuna alır. Çox sağ olun. Buyurun. Məktəblərdə təhsili gücləndirsinlər. Uşaqlarda tərbiyə, təlim, el valideynlər də evdə də, məktəbdə də. Nə bilim, hələ təzə gəlib də biraz işləsin, görək nə olacaq. Köhnə təhsil nazirimiz biraz daha qədim insanı, SSR dövrünün insanı idi. Düşünürəm ki, yeni təhsil naziri bəlkə təhsil sistemində dəyişə bilər. Ən azı yeni intellektual səviyyəyə gətirə bilər. Çünki yeni təhsil nazirimiz Ştözi Kaqlı ilə bir müddət məşğul olub və digər işlərlə məşğul olub. Məncə daha məntiqli bir səviyyəyə gətirib çıxarda bilər. Bəlkə, bəlkə yəni ki. İnşallah keçmiş nazirimizdən daha uğurlu işlər görəcək. Zaman olmağı onun daha çox ileriye aparacağını ümid edirəm. İnşallah gənclərimiz üçün daha faydalı işler görəcək. Nə deyim valla, yaşı görəcək. Emin, insanlar pozitivdir. Ümid var. Yani insanlar bilirsən ümitsiz yaşamadan da yorulublar. Beziblər. Ona göre ümid bəsləmək istəyirlər. Amma şəxsən mən düşünürəm ki, bu tip avtoritar sistemlərdə bu cür dəyişikliklər əslində bütün sistemdə dəyişikliklərə mən inanmıram gətirib çıxartsın. Ola bilər mən səhv edirəm. Mənə gəlir ki, çox yox, may ayına qədər, iyun ayına qədər, may ayının sonu, iyun ayında artıq universitetlərdə, məktəblərdə imtihanlar olanda görəcəyik də, yəni rüşvət yenə də varmı? Yəni siz hamınız görəcəksiniz ki, bir rüşvət var yoxsa yox. Bu 10 may ilə Gül Bayramı, Heydər Əliyevin doğum günü əlaqədə mənə çoxlu şikayətlər gəldi ki, biz qardaş təhsil naziri dəyişdi. Uşaqlarımızda yenə pul alırlar məktəbdə. Artıq Gül Bayramı ilə bağlı yığılır, məktəblərdə pul yığılıb. Hə. Hətta müəllimlərin özündən yığılıb, şagirdlərdən yığılıb. Yəni mən də onu bucur, deyirəm. Bucur yəni mən inanmırdım ki, yəni inanmırdım və indi də inanmıram ki, hansı köklü dəyişikliklər olacaq. Sözsüz ki, ola bilər daha savadlı kadrlar hansı müəyyən məktəblərə, universitetlərə gətirilsin. Bunun müsbət tərəfi var. Müsbət tərəfi mənim fikrimə görə ondan ibarətdir ki, yəni savadsız bir nazirdənsə, savadsız kadrlardansa, qoca daha savadlı, kadrlardan. Daha intellektual, gənc. Dünyanı görmüş gənc kadrlar bu vəzifələrə qoyulursa, hətta bu diktatura da belə baş verirsə, necə ki Azərbaycanda bugün diktaturadır, burada bürokratiya güclənir və güclü bürokratiyada yəni bir çox akademik dairələrdə bu fikir söylənilir ki, əgər biz gələcəkdə davamlı demokratiyanı təmin etmək istəyiriksə, sözsüz ki, diktatura süquta uğrayandan sonra güclü bürokratiyanın olması şərtdir. Və ona görə də mənə gəlir ki, Mikhail Cabbarov kimi kadrlar, yəni İlham Əliyev gələcəkdə hakimiyyətdən gedəndən sonra da, mən onları bir bürokrat kimi görürəm və bu bürokratik aparatının güclənməsi, savadlanması və daha da, belə deyim də, bürokratik mənada yaxşı işləməsi gələcəkdə mənə gəlir ki, dövlətçilik baxımından Azərbaycana xeyir verə bilər. Amma ki, bugün Mikhail Cabbarovun rüşvəti aradan götürməsi, yoxsa ki, seçki zamanı məktəblər və universitetlər vasitəsilə saxtakarlıqları aradan götürməsi, mən buna şəxsən inanmıram. Bu mənada eşitdiyimiz fikirlərlə razı deyiləm. Amma bir argument və sual doğuran bir məqam var sənin bu dediyinlə bağlı. Amma bir, yəni, məqam da ondan ibarətdir ki,
bu cür değişiklikler rejimlerin, diktatura rejimlerin ömrünü uzada bilər. Yani daha gənc, məsələn Azad Rəhimov, Gənclər və İdman Naziridir. O təyin olandan sonra gənclərə baskılar daha da artıb, gənclərin həbsləri məncə, daha da artıb. Məncə açığı o Azad Rəhimovla bağlı bir məsələ deyil. O onun sistem. Gəl səmimi danışaq da. Azad Rəhimovun nə qədər səlahiyyəti var? Azərbaycanda hansı gənci həbs etmək ya etməmək səlahiyyəti var onda? Səlahiyyəti yoxdur. Elə də Mikayıl Cabbarovda elə bir inanmıram ki, səlahiyyət olsun ki, hansısa hə, universitetdə və yaxud məktəbdə o rüşvəti. Yəni, eləsə, mən bunu alqışlayaram. Yalnız bunu yəni, alqışlamayan Azərbaycanda ikinci bir şəxs mənə gəlir ki, tapılmaz. Ham alqışlayar. Amma ki, gəlin mayı, iyunu gözləyək, onda mənə gəlir, bəlli olur. Bu arada bu mövzunla əlaqədar bizim müsahibəmiz var idi, müsahibimiz, sən dostum. Yaxın dostlarından biri, Elkin bəy. Eləli. Bizim müsahibimiz olacaqdı. Amma nədənsə müsahibə vermədən ya çəkindi, ya sən daha yaxşısın, sən bilirsən. Ümumiyyətlə, o həm də təhsil nazirimizin də dostudur. Dostudur, hə. Bu siyasətdə dostluq çox qəliz bir məsələdir. Elkin qədirli Respublikaçı alternativ, yəni Azərbaycana bir neçə siyasi qruplar var. Onların biri də Realdır, Respublikaçı Alternativ və onun lideridir, bəli. Liderlərindən biridir. Və açıq bunu elan edir ki, Facebookda da və intervyularda da dəfələrlə qeyd edib ki, Mikayıl Cabbarov onun dostudur. Bunu qeyd edib və düzdür, onu tənqid edir hal-hazırda, razı deyil bəzi məsələlərdən. Amma bu dost olmasını həmişə qabardır. Mənə də bu biraz təcrübəli gəlir. Açığı mənim bir bu sual oyadır ki, avtoritar bir ölkədə, diktatura şəraitində müxalifət liderlərindən biri diktatura hakimiyyətinin içində nazir işləyən bir şəxslə dost ola bilərmi? Yəni Azərbaycan reallıqlarında və yaxud diktatura reallıqlarında o diktatura bu mümkündürmü? Bəli, o diktatura ki, sənin dostlarını əzir, həbs eləyir, hətta bəzilərini öldürür. Yəni bu şəraitdə işgəncə verir. Yəni dinc əhaliyə güllə atır, işgəncə verir, həbs eləyir. Mən bu məndə çox böyük səmimi deyim suallar doğru. Çox təəssüf ki, Erkini biz çox çalışdıq. Yəni bir neçə gün Bakıda bizim jurnalistlər çalışdılar ki, bu məsələ ilə bağlı onun da fikrini öyrənək. Amma ki, mən hesab edirəm ki, dostum olsa da açıq deməliyəm ki, çünki bu ictimai bir işdir. O bu intervyudan qaçdı. Yəni bu cavabı vermədi. Bizim jurnalist ona dəfələrlə zəng elədi. O zəng elədi, dedi ki, mən zəng eləyəcəm. Biz yazdıq ona, amma yenə də alınmadı. Məli gəlir ki, o mövzudan yəqin ki, qaçır. Amma mən hesab edirəm ki, həqiqətən də yəni, müxalifət lideri, ictimai bir xadim, siyasi bir xadim xalqa yaxın olmalıdır, jurnalistlərə yaxın olmalıdır. Ona görə də dostum olsa da onu qınıyıram, bu mənada tənqid edirəm. Necə o öz dostu Mikayıl Cabbarovu tənqid edir. Elə də mən burada açıq şəkildə Elkini tənqid etmək istəyirəm. Yəni, mən hesab edirəm ki, düz hərəkət deyil. Yəni, çox yaxşı olardı ki, onun fikrini burada eşidə bilərdik. Hər halda mövzumuza qayıdaq. Mən düşünürəm ki, bu dəyişiklik, təəssüflər olsun ki, sistemdə heç nəyə, yəni pozitiv yöndə böyük müsbət dəyişikliyi gətirib çıxartmayacaq. Yəni, çünki sistem özü rüşvətlə yoğrulub, sistem özü rüşvətlə formalaşmış bir sistem olduğuna görə o qədər də inamım yoxdur, amma ümid eləyək ki, hər hansı bir görək, dəyişiklik gətirib çıxarır. Görək, ən azı, may, indi sən dedin, indi məktəblərdə pul yığılır, amma görək bu imtahanlar gəlir, mayda, iyunda necə olacaq, hamımız və qarşıdan səsi səbirsizliklə gözləyirəm. Hələ gəlir ki, elə imtahanlarda biz görəcəyik artıq ki, bu yeni təhsil naziri hansısa islahatları aparacaq ya yox. Hər halda bunu da bir açıq sual kimi də cəmaatın öhdəsinə buraxaq. Həm sənin o dediyin siyasətdə dostluq, həm də təhsil nazirinə münasibəti görək bizi izləyən tamaşaçıların mövqeyi nədir? Facebookda
sosial şəbəkələrdə öz fikirlərini bizim səhifədə bildirə bilərlər.